Salam əzizlər, hər birinizi xoş gördük. 11-ci sınağın izahını sizlər üçün hazırlayacağım bugün. Deməli, 11-ci sınav. Birinci sualdan başlayaq. Birinci sualda belə bir operator verib, sonra da bunu verib və bizdən istədiyi budur. Bunun için ne edirik? 3 bıçak A, 2 A üstüne gelinsin 6'ya beraberdi. İndi bizde, ama burada A üstüne gelerek 1 ile verir. A'nın yerine biz A üstüne gelerek 1 yazmakla əvəzləmə apara bilərik. Yani burada A verəndə 2 A üstüne gelerek 6'dırsa, indi A üstüne gelerek 1 verəndə də A'nın əvəzində, sadece burada A'nın əvəzinə A üstüne gelerek 1 yazacak. Yani olacak 2 bırak A üstüne gelinsin 1. Üstə gələk 6. İndi 3 A'nın əvəzinə bizə verib 18 misaldır. 3 A'mız 18'ə bərabərdirsə, onda A'nın qiyməti bərabər olmalıdır 6'ya. Əgər A'nın qiyməti 6'ya bərabərdirsə də, onda gətirib burada yerinə yazarıq. 2 vurulsun. 6 üstə gələk 1. Vurulsun. Üstə gəlinsin 6. 6'ın üstə 1 gəlsə 7, 2'ye vuranda 14, üstünə 6 gəlsək 20. Düzgün cavab olur 20. Keçək ikinci suala. İkinci sual mətnin təhlili ilə bağlıdır. Sualda verib deyir Təbriz, Yasəmən, Aytən, Nigar, Gülsüm, Ayşən, Aydan və Rəbiyə adlı 8 dost 2 nəfərlik qrupa ayrılaraq bowling oynayırlar. Deməli 2 dənə qrup var. Birinci qrup və ikinci qrup. İndi gəlin verilənləri təhlil edək. Aydan ve Rabia, Təbriz ve Aytan eyni qrupdadırlar. Ya bir de ya iki dediler. Məsələn, Təbrizi buraya yazar, Aytan'ı da buraya yazar. Qalib gələn qrupda bir oğlan, üç kız var. Oğlan cəmi bir dənədir, Təbrizdir ve digərləri kızlardır. Onda qalib gələn, məsələn, birinci qrupu qalib qrup hesab eləyək. İkinci qrupu yox. Nigar ve Rabia, Yasemin ve Aydan farklı gruplardadırlar. Demek Nigar ve Rabia, Aydan ve Yasemin farklı gruplardadırlar. İndi bunları hele ki müəyyən edə bilmirik. Yasemin galip gelen grupta değil. Galip gelen grupta bir oğlan üç kız olduğuna göre, demeli Təbrizdən Aytan galip gelen gruptaydılar. Bunlara minus koya, bilirik yerini. Daha sonra Yasemin galip gelen grupta değildi. Deməli Yasemin buradaydı. Digəri Yasemin eğer ikinci gruptadırsa Aydan həmin grupta değil. Deməli Aydan da bu gruptadır. Bu Aytendi, bu Aydandı. Daha sonra aşağıdakılardan hansılar məğlub grupta idilər? Nigar ve galip gelen grupta bir oğlan, üç kız var idi. İndi galip gelen grupta ola bilər ki, Nigar olsun, Rabia olmasın. Ola bilər Rabia olsun, Nigar olmasın. Amma Yasemin dəqiqliklə buradadır. Gülsüm dəqiqliklə buradadır. Çünki burada olanlardan biri ya Nigardır, ya da Rabiyədir. O yüzden yerdə qalanlar Gülsüm və Ayşən. Gülsüm və Ayşən mütləq hardadır? Məğlub qrupdadılar. Bizdən də soruşur ki, hansılar məğlub olan qrupdaydılar? Yasemin, Ayşən, bir də Gülsüm. Aydan qalib gələn qrupdaydı. Deməli, 1, 2, 4 düzgün cavab olur. Y variantı. Geçək növbəti suala. Üçüncü sual verbal testi. Parlaq, qaranlıq, əks mənalı sözlərdir. Onda əks mənalı sözləri axtarırıqsa
Səssiz pıçıltı, mülayim, mehriban. Burada görünən odur ki, qənaətçilə bədxərc olacaq. Yəni, məna olaraq da müsbət-mənfi məna, müsbət-mənfi məna, birinci, ikinci sözlərin ardıcılığı da ödənilir. Deməli, cavab olur C variantı. Keçirəm 4-cü suala. 4-cü sualda belə bir şərt verib. A, B, C, D. A, B, C, D natural ədədlərdir və bu şərt doğrudur. A üstə gələk C 8, A, B üstə gələk D də 10-dur. İndi biz D-nin yerinə mümkün olan maksimum A ilə B-ni istəyir. D-nin yerinə ən az qiymət neçə yaza bilərik? O halda yaza bilərik ki, bunlar ardıcıl ədədlər olsunlar. Və üstə gəldə bu şərtlər neynəsin? Ödəsin. Yəni, A üstə gəlinsin. Bunları tərəf-tərəfə toplasam, hər ikisini. A üstə gəlinsin, B üstə gəlinsin, C üstə gəlinsin, D. Bərabər olmalıdır 18-ə. İndi A ilə C-nin cəmi. A-ya 3 desək, buna 5 deyək. Buna 4 deyib, buna 6 deyə bilərik. Çünki cəmi 10 eləsin, cəmi 8 eləsin. Başqa halımız yoxdur. Onda A ilə B-nin mümkün olan ən böyük qiymətləri 3 ilə 4. Bundan artıq heç bir qiymət qoya bilmirik. 3 ilə 4-ün cəmi də olur 7. Düzgün cavab oldu 7. Növbəti sual. Bizdə 5-ci sualdır. Hər sırası pozulmuş 5 sözdən 4-ü arasında məntiqə əlaqə var. Deməli, 1-ci çilingər deyil. 2-ci söz mühəndis deyil. Üçüncü söz mühasibdir. Sonra dizaynerdir. Və sonuncu söz də həvəskar. Yuxarıdakıların dördü peşə bildirir. Bircə dənə həvəskardan başqa. Ona görə düzgün cavab olur Y variantı. 6-cı suala baxaq. 6-cı sual kubların açılışıdır. Bu suallar üçün demişdik ki, qapanış olanda bunlar bu şəkildə qapanır. Ya da ya bu cür qapayırdıq, yəni A-nı, B-ni, C-ni burada yazırdıq, ya da bu rəqəmləri burada yazırdıq. Yəni bunu açası olsaq, bu hissəsi bura gəlib birləşdiyinə görə burada 3 olmalıdır. Bu hissəsi bura gəlib birləşdiyinə görə burada 4 olmalıdır. Bura 1, bura gəlib 6 yerləşməlidir. Bu gəlib bura bitişdiyinə görə bura 5 olacaq və bu da gəlib bura bitişdiyinə görə bura 4 olacaq. Çünki A ilə F birləşirlər bir-birinə və hər ikisinin ortaq nöqtəsində 4 yerləşir. A ilə F-in ortaq yerində 4 yerləşir. Yazdıq. F-in bir tərəfində 4-dür, digər tərəfindəki 3-dür. Deməli, X-in yerində duran ədəd 3-dür. 4, X-in yox, üzr istəyirəm. Burada 3-dür. X-in yerində olanı tapmaq üçün 3 Y-nin bir tərəfindədir. Deməli, buradakı Y-dir. Y-nin bir tərəfindəki 3-dür, digər tərəfindəki 2. X-in yerində 2-dir. 4, 3, 2, 4, 3, 2. Deməli, növbəti gələn olmalıydı 1. 3-ün qarşısındakı da 6. Y-də olur 6. İndi tapdıq. X-in yerinə 2, Y-in yerinə də 6. Düzgün cavab olur C variantı. Keçirəm 7-ci suala. 7-ci sualda deyir ki, qanun uyğunluğu müəyyən edin və sual şərhinin əvəzinə uyğun olan variantı tapın. Şifrələmə ilə bağlı bir sualdır. Bölünən, bölən, qismət. Bu tipli suallarda demişdik ki, məsələn, A2 yazılışı onu bildirirdi ki, ikinci yerdə duran hərfimiz A ilə şifrələnib. Məsələn, X5 yazılışı onu bildirir ki, 5-ci yerdə duran hərfimiz N hərfimiz X ilə şifrələnib və s. O yüzden biz cevap variantını aktarsak, birinci yerde duran harfimiz A ile şifrelenmiş harf olacak cevap variantlarında. Bakırız ki, yukarılarda A ile ne şifrelenmişik? Bak, bakırız A2 var burada. Burada da A2 var. Buradaki ikinci harf. İkinci harfimiz nedir? Ö. Demeli, bizde aktardığımız sözün birinci harfi Ö harfi olmalıdır. Geçirəm ikinciye. İkinci hərfimiz Y ilə birləşmiş hərf, Y ilə şifrələnmiş, əvəzlənmiş hərfdir. Yuxarıda baxıram, Y ilə nəyə əvəzlənmişik?
Buradakı üçüncü hərfi. Üçüncü hərfimiz nədir? L. Deməli, ikinci yerdə olacaq L. Üçüncü yerdə duran hərfimiz K ilə işvələnmiş hərfdir. K ilə yuxarıda nə işvələnmişik? Baxırıq. Dördüncü. Buradakı dördüncü hərfi. Bölən sözündə dördüncü hərfimiz Ə hərfidir. Deməli, bizim axtardığımız sözdə də K 3 yazıldığına görə üçüncü hərfimiz Ə hərfidir. Sonra X 4 yazılıb. X 4 yazılışı onu bildirir ki, dördüncü yerdə duran bizim axtardığımız sözdə dördüncü hərf X ilə işvələnir. Baxıram, yuxarıda X ilə nəyə işvələmişəm? Buradakı beşinci hərfi. Beşinci hərfim nədir? N. Deməli, məndə də beş, burada dördüncü hərfində duracaq. N. Düzgün cavab olur. Ölən C variantı. Keçə növbəti suala. Cədvəllərlə bağlı bir sualdır. Bu sualda bölünmədən alınan qalığı tapırıq. 18-i 2-yə böldükdə qalıq qalmadığına görə xətt yazmışıq. 21-i 2-yə böldükdə qalıq eləyir 1, həmin qalığı yazmışıq. 35-i 2-yə böldükdə qalıq 1 eləyir, həmin qalığı yazmışıq. 35-i 3-ə böldükdə qalıq 2 eləyir, həmin qalığı yazmışıq. İndi cavab variantında 37-yə böldükdə qalıq 2 eləyir, düzgün cavab olur C variantı. Keçək 9-cu suala. Dokuzuncu sual əvəzləmə ilə bağlı bir sualdır. İndi burada toplama əməli verib ortalıqda və toplama əməlinin nəticəsini hesablamaq lazımdır. Baxırıq dairə, üstə gəlinsin dairə, üstə gəlinsin romb, bərabər olub 15-ə. Daha sonra kvadrat, üstə gəlinsin romb, üstə gəlinsin dairə bərabər olur 13-ə. Sonra kvadrat, üstə gəlinsin 3 bucaq, üstə gəlinsin dairə bərabərdir 7-yə. Və ən nəhayət dairə, üstə gəlinsin 3 bucaq, üstə gəlinsin romb bərabərdir 12-yə. Bizdən bunların hamısının hasilini istəyir. Birinci növbədə bunların hansının nə olduğunu tapmaq lazımdır bizə. Bunun üçün müəyyən əvəzləmələr aparmaq lazım gələcək. Əvəzləməni hansı formada aparaq? Diqqətlə baxaq. Diqqətlə baxsaq burada əvəzləməni burada 2 da 2 vurulsun dairə, çıxılsın 15 bərabərdir bir dənə romba. Romb daha doğrusu romb bərabərdir. Bax, burada bu birinci bərabərliyə baxsaq, birinci bərabərliyə baxsaq, birinci bərabərlikdə rombu tapaq, rombu əvəz eləyək, 15 çıxılsın 2 dənə dairə. Daha sonra istənilən birində fərqi yoxdur, elə eləyək ki, ancaq dairə ilə romb qalsın. Bunun üçün yenə əvəzləmə apara bilərik, bunu əvəz eləmişik. Dairə eləyək. Bunu qara dairə ilə yazaq. Qoy digərindən fərqlənsin. İndi aşağıda aldığımız bu ifadəni gətirib burada yerinə yazsaq. Kvadratı da əvəz eləmiş olacaq. Kvadratı əvəz eləsək. Kvadrat bərabərdir. Kvadrat bərabər olacaq. Rombun əvəzinə gətirib bu ifadəni yazsaq. 13. Gəlin, burada yazmayaq. Kvadrat üstə gəlinsin. Rombun əvəzinə yazıram. 15 çıxılsın 2 dənə qara dairə. Üstə gəlinsin dairə. Burada qara dairələrdir. Fərqləndirmək üçün yazaq. Sıfırdan fərqlənsin. Aha. Bu bərabər olur 13-ə. Diqqətlə baxsaq, kvadrat çıx qara dairə bərabər olmalıdır. 13-dən də burada 15-in çıxsa mənfi 2-yə. Deməli, kvadratla dairəni bildik. Bu son 2 dənə olanı son ikisini tərəf tərəfə çıxsaq alırıq kvadrat çıx qara dairə. Bundan bunu çıxdım. 3 bucaqlar gedəcək. Burada da bundan çıxırıq rombu. Üstə gəlinsin qara dairə, üstə gəlinsin romb,
Yox, daha doğrusu çıxılsın romb. Tərəf-tərəfə çıxıram bundan bunu. Çıxar romb. Bərabərdir mənfi 5-ə. Rombun qiymətini dairə ilə bilirəm. Burada da kvadratın qiymətini dairə ilə nə edə bilərəm? Tapa bilərəm. Bu olacaq qara dairə çıxılsın 2. Müəyyən əvəzləmələr apardıq. İndi burada dairələr gedir. Kvadratın əvəzinə dairə çıx 2 yazıram. Çıxılsın rombun əvəzində gətirib bunu yazıram. 15 üstə gəlinsin 2 qara dairə. Bunu yazıram. Bərabər olur mənfi 5-ə. İndi bu eləyir mənfi 17. 3 çıxılsın. 3 dənə qara dairə çıxılsın. 17 bərabərdir 5-ə. Mənfi 5-ə. Keçirsə bərabərliyin sağına. Olacaq burada 12. 3 dənə qara dairə bərabər olacaq 12-yə. Deməli, qara dairə bərabər olur nəyə? 4-ə. Qara dairənin əvəzinə 4 tapdıq. İndi keçirəm digərlərini tapmağa. 4-ü gətirib burada yerinə yazsaq, romb bizdə olacaq 7. Kvadratı tapmaq istəsək, 4-ü gətirib yazanda yerinə 4-dən ikisini çıxsaq qalır 2. Kvadratın yerinə 2 tapırıq. Rombun yerinə tapdıq 7. Kvadratın yerinə tapdıq 2. Bir dənə qalır üçbucağı tapmaq. Hər birisini bilirik. Üçbucağı tapmaq problem olmamalıdır. Bu 2-dir kvadratın yerində. Dairənin yerində də 4-dür. 2 ilə 4, 6. Bu da rombdur. İndi üçbucağı tapaq. 2 budur, 4 budur, 6. Üçbucağın da qiyməti onda olur 1. Üçbucaq da bərabərdir 1-ə. Əvəzləmədə gətirdim, yerinə yazdım. Sonra bunların hasilini tapmalıyıq. 2-ni 4-ə 8, 8-i də 7-yə vuranda 56. Onu da 1-ə vursaq, yenə 56 eləyir. Düzgün cavab olur D variantı. Geçirəm növbəti suala. Bu simetrik kəsiyin açılmasıdır. Kəsiyin açılması üçün diqqətlə baxsaq, bu şəkil, buradakı şəkildir. Budur. Kəsilən hissələr bunlardır, bir də buradır. Bu hissəni tamamlayıram. Digər hissə isə belə olacaq. Yəni, kəsilən hissə bizdə bu hissədir. Bunu qatlayırıq əks tərəfə. Diqqətlə, bir təkrarına baxaq. Bax, bu hissəni kəsmişik. Onda bunu açsaq, bizim fiqurumuz təqribən olacaq bu şəkildə. Burası da qara formada. Bu hissəsi kəsik, yuxarısı açıq və eyni şeyi aşağıdan eləsək, bu hissəsi kəsik və bir də burası qaraya tamamlanmış olacaq, kəsiyə tamamlanmış olacaq. Və bunu bir daha açası olsaq, indi diqqətlə baxaq, məsələn B variantını götürək. Kəsirik. Kəsirik. Bu cavab deyil. Çünki şəkilimiz bu deyil. Sonra keçirik ikinci A variantına baxaq məsəl üçün. Bu heç olmayacaq. C variantı gedir. A variantına baxaq. Bu kəsik. Bu da kəsik. Bəli, bunu açanda bu hissəsi olur. Bunu da yuxarı açsaq bu hissəsi kəsik formada olacaq. Ona görə düzgün cavab elə A variantı qalır. Əks tərəfi açanda da tamamilə simmetrik olmalıdır. Bunun aşağı hissəsi kəsik deyil. Burası kəsik deyil. Ona görə D variantı olmaz. Oxşuyur yoxsa. Burada da ümumiyyətlə simmetriyadan söhbət getmir. Çünki əgər bir hissəsi kəsilibsə, digər hissəsi də burada kəsik olmalıydı. Y variantı getir. Olmur. Yəni, burada simmetriya pozulub, burada simmetriya pozulub. Burada aşağı hissələr kəsikdir, olmalı deyil. Burada da aşağı orta kəsik olmalıdır, kənarlar deyil. Ona görə B variantı da gedir. Qalır cavab A variantı. Geçen növbəti suala 11. Deyir ki, əgər sentyabr ayının 3-cü cümə günü ayın 15-inə təsadüf edirsə, həmin ilin il ayının 2-ci çərşənbəsi ayın neçəsinə təsadüf edir? Sentyabr ayının 3-cü cümə günü, biz bilirik ki, 15 sentyabr cümədir. Bunu müəyyən elədik. İndi 15 sentyabrdan geriyə gedəcəyik. İyul ayının 1-i
1 iyul həftənin neçənci gününə düşür onu tapmaq lazımdır ilk növbədə. Bunun üçün 15 gün sentyabr ayında var, üstünə gəlirəm. 31 gün avqust ayında, 30 gündə iyul ayında. İyulun birini saymıram. Toplasaq 61. Üstünə də 15 gələndə 76 eləyir. 76-nı böləcəyik 7-yə. Qismət maraqlı deyil. Qalığı tapırıq əsas. Qismət 10 eləyir. Qalıq 6. Bizə qalıq lazımdır. Qalığı götürürük. Və cümə günündən 6 gün əvvəlki gün tapılır. Əvvələ getdiyimizə görə, sentyabrdan geriyə qayıtdığımıza görə 6 gün əvvəlki gün tapılmalıdır. Cümə günündən 6 gün əvvəlki gün həftənin bazar günü olur. 5 gün bir həftədə bazar günü olacaq. Əgər bizdən də soruşur, üçün ikinci çərşənbə sini, ay həftənin ikinci çərşənbəsini. Deməli, ayın 1-i bazardırsa, bircə saniyə, bazar günü yoxsa 5-6 şənbə günü. Əgər 1 iyul şənbədirsə, ayın 2-si 2 iyul bazardır. Sonra növbəti çərşənbə günü 3 gün gələcək bunun üstünə. Deməli, artıq 5 iyul 5 iyul olmalıdır. Bir daha baxaq. Deməli, iyul ayının birini axtarırıq. Bunun üçün 76 gün tapdıq. 76-nı bölək 7-yə. Qismət elədi 10, qalıq elədi 6. İndi cümə günündən səhv eləmirsə cümə günü idi. Bəli, cümə günündən 6 gün əvvəl düşür şənbə gününə. Və şənbə günündən, indi saymaq lazımdır şənbə günündən əvvələ doğru, irəliyə doğru gedəcəyik. Şənbə günündən irəliyə doğru geçsək, birinci çərşənbə günü 4 gün sonraya təsadüf edir. Şənbə, bazar günü ayın ikisidir. Sonra ayın üçü həftənin bazar ertəsidir. Sonra ayın dördü çərşənbə axşamıdır. 5-i çərşənbədir. Növbəti çərşənbəni soruşur. Bizdən ikinci çərşənbəni soruşur. Bu da ayın 12-sinə təsadüf edər. Düzgün cavab olur E variantı. Keçirəm növbəti suala. 12-ci sual fiqurun perimetrini tapmaqla bağlıdır. Demişdik ki, belə fiqurun perimetrini tapmaq üçün bunu düzbucaqlıya tamamlayırıq. Bu tərəfini də düzbucaqlıya tamamlayırıq. Bu tərəfini də düzbucaqlıya tamamlayırıq. Burasını da, burasını da. Bura 4A'dır. Bu A'nı yazırıq bura. Çünki burayla buranın məsafəsi eynidir. A. Bura da 4A. Deməli, bura ümumilikdə bu tərəf 9A'dır. Aşağı tərəfdə eyni qayda ilə nə olacaq? 9A. Keçirəm, sağ tərəfə baxıram. Sağ tərəfə baxsaq, bura A'dırsa, bura da A'dır. A. Daha sonra bu hissəsini bura gətirdiyimizə görə, baxın, bura gətirdiyimizə görə, bura 5A'dır, bura A'dır. Sonra, bura 3A'dırsa, bura da 3A'dır. O zaman buranı da 3A hesablayaq. Hamısı bir yerdə neçə eləyir? A, 2A, 7A, 3A, bu da eləyir 10A. Onda bu tərəfdə 10A'ya nədir? Bərabərdir. İndi düzbucaqlının perimetrini hesablamaq üçün 2 vuraq 9A, üzərinə gələk 2 vuraq 10A. Bunu hesabladıq, üzərinə gələk. Bir də demişdik ki, içəridə qalan hissələri ayrıca hesablamaq lazımdır. A, 2A eləyir. 2A burası, 2A'da bu hissəsi. Çünki bura 2A'dırsa, bura da 2A'dır. Üstə gələk 4A. 2A burasıdır, 2A'da burasıdır. Üstünə gələk birdən də 4A. O yüzden indi hesablasaq 18 üstə gəlinsin 20. 38 bu da 10 eləyir. 48A. Düzgün cavab olur. 48A B variantı.
Keçirik 13. suala. 13. sualda deyir ki, belə bir şey verib sual. Diqqətlə baxsaq, içərdəki bir vahid artıb, çöldəkinin tərəflərinin sayı bir vahid azalıb. İndi burada da içərdəkinin tərəflərinin sayı bir vahid artacaq, yəni içəri 4 bucaqlı olacaq. Çöldəki də 7 bucaqlı bir vahid azalmalıdır, olmalıdır 5 bucaqlı. Yəni yuxarıdakı şərtə görə 7 idi 6 oldu, 4 idi 5 oldu, 7 idi 6 oldu. İndi burada da 3 idi 4 olacaq, 4 idi 5 olacaq. Düzgün cavab A variantı. Növbəti suala baxırıq. Demək, diqqətlə baxsaq, burada bunun mərtəbə toplananlarını cəmi şəkildə yaza bilərik. Yazaq bura 100K, üstə gəlinsin. Buna baxıram, 10L, üstə gəlinsin, M, üstə gələk. İndi ikincisi üçün yazıram, 100M, üstə gələk, 10K, üstə gələk, L kimi yazmaq olar bunu. 100M, üstə gələk, 10K, üstə gələk, L, üstə gəlinsin. Növbətisini də yazacağım, 100L, üstə gəlinsin, 10M, üstə gəlinsin, K. Bərabərdir 1665-ə. Hamısını toplasa 100K, sonra 10K, 110K, üstünə də 1K gəlsək, 111K, üstə gəlinsin. İndi L-lərə baxıram, 10L, 11L, 10L, üzr istəyirəm, bu da 100-dür. 11L, bu da 100L, 111L və eyni qayda ilə 111 dənə də M alınmalıdır. Bərabərdir 1665-ə. Hamısını 111-ə böləsi olsaq, onda olacaq K üstə gəlinsin, L üstə gəlinsin, M bərabərdir 15-ə. İndi buradakı bərabərliklər verilib. Bunların hamısını tərəf-tərəfə toplasam, alınacaq belə bir şey. K üstə gəlinsin, L üstə gəlinsin, M minus. Hamısında çıxma var bunlar. Tərəf-tərəfə topladığıma görə mənfiləri hamısından çıxarsam qalır. A üstə gəlinsin, B üstə gəlinsin, C bərabərdir. Bunları toplayanda neçə eləyir? Bunları da toplayanda 1 üstə gələk, 2 üstə gələk, 3 eləyir, 6. İndi biz K üstə gələk, L üstə gələk, M neçə tapmışıq? 15 tapmışıq. Onda A üstə gələk, B üstə gələk, C-ni tapmaq istəyiriksə, 15-dən 6-sını nə eləməliyik? Çıxmalıyıq. A üstə gələk, B üstə gələk, C bərabərdir 15, çıxaq 6. O da eləyir 9. Cavab olur A variantı. Geçək 15-ci suala. 15-ci suala diqqətlə baxsaq, görərik ki, birinci halda dairədir 4 bərabər hissəyə, yəni ulduz əməliyyatı 4 bərabər hissəyə bölür, onun birini götürür. İkinci əməldə isə bu əməl 2-yə vurur. 2 dənə hissəyə bölür. Baxın, 2 dəfə artırır figuru. İndi buna ədədə tətbiq eləsək, birincisi nəyiniyir? 4-ə bölür, bir hissəsini götürür. Yəni, 20-ni 4-ə bölsək, eləyəcək 5, üstünə gəlirəm 5. Üstə gələk. Keçirəm ikinciyə. İkinci nə eləyir? 2-yə vurur sadəcə. 5-i 2-yə vursaq 10, üstünə gəlirəm 12. Və bölürəm nəhayət 4-ə. Yuxarıdakıları toplasaq 10, bu da 10, 20, üstünə də 12 gəlsək 32. Bölürəm 4-ə, eləyir 8. Deməli düzgün cavab olacaq 8 B variantı. Keçək növbəti suala. Kublarla, tərəzlərlə bağlı bir dənə sualdır. Bu sualı həll eləmək üçün ilk növbədə baxırıq nəyə? Bunlara qiymət vermək lazımdır. Tərəzləri tarazlıqda olan da var, tarazlıqda olmayan da var. İndi ilk öncə bunlara bir qiyməti verə bilərəm, bir də iki qiyməti verə bilərəm. Çünki buradakı rəqəmlər 1-dən 8-ə qədər müxtəlif qiymətlərini eləyə bilir. Ala bilir. O yüzden mən bunlara bir qiyməti verirəm ilk başta yoxlamaq üçün. O zaman bu 3 olacaq. Əgər 3-dürsə burada da 3-dür və kvadratı da harada görürüksə onun yerinə 1 yazırıq.
İndi burada 2 tane figurdur. Burada 3 tane figurdur. Bunları beraberleştirmek için ulduza 8 veririm. Mümkün olan en büyük kıymet. 8 ile 3'ün cəmi 11 eləyir. Deməli buradakıların da cəmi 11 eləməlidir. 1 yaza bilmərəm. Bunlara heç birinə 3 yaza bilmərəm. Yaza bilərəm ancaq 2, 4, 5, 2 cəmi 11 eləsin. Onda birinə 2 yazacağım. Birinə 4 yazacağım. Birinə də məsələn buna 2 yazıram. Buna 4 yazıram, buna da 5 yazıram. İndi alınmasa dəyişəcəm onları. Ona bunlar 8'dir. 8, 8. Eləyir 16. Buna 5 yazsaq yazıram yerinə. Buna da 4 yazıram. 5, 4, 1. Toplasam eləyir 10. Onda bu qiymət nə olmalıdır? 6. Toplasam 16. Bu tərəfdə olur 16. Deməli, hər biri ödədi. Bunun qiyməti 6 idi. Bunun digərinin qiyməti də, ürəyin qiyməti də 4 idi. 6 ilə 4-ün cəmi 10 eləyir. Deməli, mən bunun yerinə rahatça 7 yaza bilərəm. Çünki əlimdə qalan yeganə rəqəm odur. Çünki burada 1-dən 8-ə qədər müxtəlif rəqəmlər yaza bilərəm. İndi hər birinin qiymətini tapdıq. Şərtlər ödəndi. Heç bir problemimiz yoxdur. İndi bunu həll eləmək üçün bu ifadənin qiymətini nə eləmək lazımdır? Hesablamaq lazımdır. Bu qiymət 6 idi. Ürəyin qiyməti 4. 6-dan 4-ün çıxıram. 1 saniyə. 6-dan 4 çıxsaq. 1 saniyə. 6-dan 4 yox. Biz buna 4 qiyməti vermişik. Çünki burada 4 yazmışıqsa 3 bucağı, onda bu 2 olmalıdır. O yüzden ürək 2 olacaq. Demək ki, o halda bu ifadənin yerinə 6, ürəyin yerinə yazıram 2. Sonra smalik 3 idi bizdə. Ulduzun da qiyməti 8. 3-ün üstünə 8 gəldim. 11, altdan 2-ni çıxdım. 4. 11 də 4-ə vuranda eləyir 44. Düzgün cavab olur. C variantı. Geçirəm 17-ci suala. 17-ci sualda 17-ci sualda hər növbəti gələn hədd necə alınır? 23-ə baxırıq məsələn. 23. 23-ün rəqəmləri cəmi 200-ə gəlinsin 3. İkincidən başlayaraq artıq bu qayda ödənmiş olacaq. Kvadratı çıxırıq 1-ni. 2-nin üstünə 3 gələndə 5, 5-in kvadratı 25, 1-ni çıxanda eləyir 24. Eyni qayda ilə 2-nin üstünə 4 gəlsəm 6, kvadratı 36, çıxıram 1-ni 35 alıram. 3-ün üstünə gəlirəm 5, eləyir 8, kvadratı 64, çıxıram 1-ni 63. İndi 63-də həmin qaydanı tətbiq eləsək, 6-nın üstünə gəlirəm 3, kvadratı yüksəldik, 1 çıxıram. 9 eləyir, 9-un kvadratı 81, 1-in çıxanda 80. Düzgün cavab olur D variantı. Növbəti sual budur. Bu sualı həll eləmək üçün nə edirik? 12-ni 8-ə vururam. 12 12 vuraq 8. Bu ikisinin hasilindən bu ikisinin hasilini çıxıram, alıram ortadakını. 12 çıx. 12 vur 8 çıxılsın. 5 vur 11. 96-dan 55-ni çıxsam qalır 41. Digərlərində də bu qayda ödənilir. Ona görə sonuncuda da bunu yoxlayacağım. 7-ni 9-a vururam 63, 4-ü 8-ə vururam 32. 63-dən 32-ni çıxanda 31 qalır ortada. İndi burada 5 vur 13 çıxıram. 4 vur 11. 65-dən çıxmaq lazımdır. 44-ü. Bu da bərabər olur. 65-dən 44-ün çıxanda edir 21. Düzgün cavab olur. B variantı. Növbəti sual 19-cu sualdır. 19-cu suala baxaq nə deyir? 4 qız oğlan cütlüyü yazıram. Ofeliya, Roza, Pəri və Sona və bir də aşağıdan oğlanların adlarını yazar. Aşağıdan oğlanların adlarını yazıram. Akif, sonra Bəhruz, sonra Emil və Dilqəm.
4 müxtəlif yerə gediblər. Gəl getdikləri yerlərdə yazıq. Konsertə gediblər. Kinoya gediblər. Sonra teatra gediblər. Və ən sonuncu teatra və sərgiyə. Getdikləri yerlər konsert, kino, teatr. Aha. Aha, indi bunlar getdikləri yerlərdir. Yazırıq nəyi? Deyir ki, Akif konsertə getdi. Akif konsertə gedib. Və axşam müxtəlif yerlərə əylənməyə getdilər. Yəni, bir cütlük, hər bir cüt, qız oğlan cütü, hərəsi bir yerə gedib. Məsələn, konsertə bir qız bir oğlan gedib, sonra kinoya bir qız bir oğlan gedib bu şəkildə. Deməli, Akif əgər konsertə gedibsə, deməli, digərlərinə getməyib. Keçirik. Bəhruz ilə Ofeliya bir yerdə idilər. Ofeliya onda konsertə getməyib, eyni qayda ilə Bəhruz da. Çünki Akif artıq konsertə getdiyinə görə. Sonra Emil ilə Roza bir yerdə deyildi. Bu qalsın hələ ki. İşarə qoya. Pəri kinoya getdi. Pəri kinoya getdi. Deməli, digərlərinə getməli. Əgər Pəri kinoya gedibsə, o zaman Bəhruzla Afeliya kinoya da gedə bilməz. Çünki artıq kinoya da bir nəfər gedib. Çünki iki nəfər getməsi mümkündür. Bunlar ikisi bir yerdə getməzlər. O yüzden kinoya da gedə bilmirlər. Roza teatrda oldu. Roza da teatrda oldu. Əgər Roza teatrda olubsa, avtomatik nə Ofeliya, nə də Akif teatrda ola bilməz. Bir cütlük isə sərgidə idi. Deməli, sərgidə olan cütlük olacaq Ofeliya ilə Bəhruz. Bunlara hamısına minus qoyuram artıq. Sonra qızlardan 3 nəfərin heç biri, Roza, Pəri, Ofeliya, heç biri konsertə getmədiyinə görə Akiflə konsertə gedən sonu oldu. Çünki qızlardan biri onunla mütləq getməli idi. Deməli, digərlərinə minus qoyuram. Və biz Emil'lə Dilqəmin hansının hara getdiyini bilmirik. Sonra da bunlara minus qoyuram. Emil'lə Dilqəm kinoteatrda da ola bilərlər. Bir də baxaq. Emil'lə Roza bir yerdə deyildi. İndi bu şərtə görə Roza əgər teatra gedibsə, Emil teatrda ola bilməz. Onda Emil kinoya gedib, Dilqəm də teatra gedib. Hamısını tapdıq. İndi deyir ki, Emil ilə Ofeliya harada olublar? Ofeliya sərgidə olub. Ofeliya sərgidə olub. Ofeliya teatrda bu deyil. Ofeliya konsertdə deyil. Ofeliya konsertdə deyil. Bir də Emil getmişdi kinoya. Deməli, kino teatrda idi. Düzgün cavab olur B variantı. Keçək 20-ci suala. 20-ci sualda baxırıq. Diqqətlə baxsaq, 5 dənə olan C-dir, bunu görə bilirik, 5 dənə çıxışı olan. Yəni, bax, xətlərin sayını sayıram. 2, 2, 2, 3, 2, 2. İndi burada da 2, 2, 2, 2, 3, 2. C-yə bitişik olanlardan ikisi öz aralarında yalnız 2 xətlilər bitişikdir, bu heç. İki xətlilərdən biri üç xətliyə bitişikdir, biri iki xətliyə bitişikdir. Biz onu tapa bilərik. İki xət çıxanlardan biri üç xətliyə, bir xət bir üçə, bir də ikiyə bitişikdir. Üç xət çıxan B-dir, bunu bilirik. B-yə bitişik olan iki xətli biri A-dır, digəri də biri A-dır, onda bu A olar. Digəri də F-dir.
F'in bile F neyle neye Y neyle neye birleşip F ile S'ye birleşip F ile S'ye birleşen hansıdır? D'dir. Deməli Y'in kıymeti D'dir. Qalır digərini tapmaq. Digəri də baxırıq ki ya Y'dir ya G'dir ikisindən biri. Ya Y burada G buradadır ya da G burada Y buradadır. İndi deyə bilərsiniz ki necə təyin edəcəyik? Bilirik ki Y'imiz D'dir. Y'imiz D'dirsə D olan variantı tapaq. Bunları çıxırır. Y'imiz D'dir. Bilirik ki X A deyil. A deyilsə onda C variantı da variantlardan çıxır. Qalır A variantı. Düzgün cavab olur. A. Keçirəm 21-ci suala. 21-ci sual ters operatorla bağlı bir sualdır. Deməli bu sualda gətirib yerinə yazaq. 2 ulduz 5 bərabərdir. A'nın əvəzinə 2, B'nin əvəzinə 5 yazacağıq. 2 vuraq. A 5 ulduz 2 üstə gəlinsin. 3 A çıxılsın B verib. Yəni 2 vurulsun 3 6 çıx 5. Bu birinci hal idi. Bir də 5 ulduz 2-ni bu dəfə yerinə yazmaq lazımdır. 5 ulduz 2 bərabərdir. Biz demişdik ki bir dəfə 2 5 yazırıqsa bir dəfə də onun tərsini yazırıq. İndi bu dəfə A'nın əvəzinə 5, B'nin əvəzinə 2 yazacağıq hamısında. 2 vuraq. 2 ulduz 5. Üstə gəlinsin. 2 vur 5. Çıx 3. Çıx 2. Daha doğrusu 3. 3 vur 5. Çıx 2. 3 vur 5. Çıx 2. Gətirdik yerinə yazdıq. İndi ki burada əvəzləmə aparmaq lazım. Bir dənə əvəz eləyək. Buna bir x deyək. Buna bir y. O zaman bu y olacaq. Bu da x. Gətirək burada yazaq. X bərabərdir. 2 y üstə gəlinsin 1. 2-ni 3-ə vuranda 6 elədi. 6-dan 1-in çıxan, 5-in çıxanda 1 qalır. Sonra y də bərabərdir. 2 x. 3-ü 5-ə vuranda 15. İkisini çıxsaq 13 qalacaq. İndi Y'ın bu qiymətini gətirib birinci tənlikdə yerinə yazsaq, bizə X'i tapmaq maraqlıdır ona görə, yəni bizdən bunu istəyir. Gətirib burada yerinə qoyuram. X bərabərdir. 2 vuraq. 2X üstə gəlinsin 13 üstə gələk 1. Buradan açaq bunu. X bərabərdir. 4X üstə gəlinsin 26 üstə gəlinsin 1. Buradan 4x-i keçirdirəm bərabərliyin soluna. 3 mənfi 3 x bərabərdir 27. X da bərabərdir mənfi 9. Düzgün cavab da olur D variantı. Mənfi 9. Diqqətlə baxaq. Burada hər dəfəsində bir figurdan 2 dənə olur. Bax, bundan 2 dənə olur. Bundan 2 dənə olur. Özü də ən sonuncu hansı burada bundan 2 dənə oldu. Sonra keçdik bundan 2 dənə var. Sonra bundan 2 dənə oldu. Sonra bundan 2 dənə oldu. Burada ikinci sırada hansı durursa, yəni növbə ilə yerini dəyişməklə baxsaq, burada bundan 2 dənədir. İndi növbəti hansısa birindən 2 dənə olmalıdır. Amma hansından 2 dənə olacaq ona baxmaq lazım. Diqqətlə baxırıq burada. Bu birinci sıraya keçir, bu ikinci sıraya keçir, 2 dənə olur. Sonra baxırıq burada sonuncu yerdə olan budur. Bundan 2 dənə oldu. Sonuncu yerdə qalmaqla 2 dənə oldu. Və növbəti addımda bir dəfə, birinci dəfə bunlar 2 dənə idi. Sonra bu keçdi bir addım sağa, sonra bu da keçdi bir addım sola. Ona görə bu məcbur keçdi ortaya, bu da ortada qaldı və 2 dənə bundan oldu. İkinci dəfə ən sonuncu yerdə duran budur. Bundan 2 dənə oldu. Növbəti dəfə ən sonuncu yerdə duran budur. Bundan 2 dənə oldu.
2 tane oldu. Ve növbəti addımda da bunun en sonunda durur. Ve deməli bundan 2 tane olacak. Çünkü bu gelecek bir addım irəli. Ve burada 2 tane bundan əvvəl gelecek. Ve diğerleri yerlerini değiştirecek. Çünkü sırayla baksa bir addım keçdi sola. Sonra bir addım keçdi sola. Bu en sona gelmeli. Cevap olur onda Y variantı. Bak bir de tekrar edelim. Bir de tekrar bakaq. Birinci sırada bunlar ikisi durmuştu. Bu şekilde. Növbəti addımda bu bir addım sağa keçdi. Oldu bundan 2 dənə. Ve en sonda olan hansıdırsa bu. Bundan 2 dənə oldu. Bu keçdi bir əvvələ. Bu bir dənə. Bu da geldi bunun yerinə. Daha sonra buradaki 2 dənə oldu. Ve daha sonra ikinci yerdə duran